Xanımlar və cənablar, İctimai Televiziyanın efirində 61 verilişidir. Bugün bizimlə oynayan tələbələrlə tanış olun. Bakı Biznes Universitetindən Səməd Səmədov, Azərbaycan Dövlət İqtisad Universitetindən Səbinə Kərimli və Azərbaycan Dövlət Neft və Sənaye Universitetindən Pünhan Dadaşıv. Verilişin aparıcısı Nərimin Knyaz. Elm və Təhsil Nazirliyinin dəstəyi ilə İctimai Televiziyan efirində 61-in növbəti seçim oyununda hər birinizi xoş gördük. Bu mövsümdə biz tələbələrlə yarışırıq. Öncədən də elan etdiyimiz kimi 20-yə yaxın ali məktəbdən 27 tələbə seçimi keçiblər və hal-hazırda seçim oyunları gedir. Daha sonra 3-də 1 finalda onlar qarşılaşacaqlar. Sonda isə böyük finalda məhz bir tələbə 5000 manat pul mükafatı qazanacaq. Gəlin, bugünün qalibini müəyyənləşdirək. Qaydalarımız dəyişməzdir. 2 round oynayırıq. Sonda isə finalda 61-ci cavabı səsləndirəcəm. Beləliklə, qalibi təyin eləyəcəyik. İlk round, 6 mövzumuz belədir. Müharibələr, kitabxanalar, göllər mövzusu var, Hollywood, riyaziyyat, qoşa samitlər. Mən qoşa samiti deyirəm və sizdən həmin qoşa samitli sözləri eşidirəm. Səbinə, seçim edin. Hollywood 20. Kiçik Dal şəhərində Arnold Schwarzeneggerə həsr olunmuş muzey yerləşən ölkə. Pünhan? Avstriya nədir? Bu Hollywood aktyoru Avstriyadandır. Doğrudur. Davam edək. Hollywood 10. Prezident işləməyin elə də çətin olmadığını hesab edən aktyor. Sadəcə senarini özün yazmalı olursan. Səməd. Ronald Reagan kimdir? Doğrudur. Müharibələr 50. Nümayəndələri ilk dəfə 160 il öncə Prusiya və Danimarka arasındakı müharibəni izləyən Beynəlxalq Humanitar Təşkilat. Səməd. Beynəlxalq Qırmızı Xaç Komitəsi nədir? Doğrudur. Müharibələr 40. İspaniyadakı vətəndaş müharibəsinə müdaxiləni qadağan etmiş beynəlxalq təşkilat. Lakin qadağaya heç kim fikir vermirdi. Səbinə? BMT nədir? Deyil. Bütün səyləri puça çıxan Millətlər İttifaqı, Millətlər Liqası idi. Davam edək. Müharibələr 30. Gələcəyi görən Kalhantın 10 il davam edəcəyini öncədən xəbər verdiyi mifik müharibə. O, 9 sərçəni udan ilanın gəlişini belə yozmuşdu. Səməd? Troya müharibəsi nədir? Bəli, doğrudur. Müharibələr 20. Birinci Dünya müharibəsinin bitdiyi payız ayı. Səməd? Noyabr nədir? Müharibə 11 noyabr 1918-ci il tarixində bitmişdi. Doğrudur. Devam edək. Müharibələr 10. Sesilin Hof Sarayında 2-ci Dünya müharibəsinin nəticələrini yekunlaşdıran konferans. Səməd? Potsdam konferansı nədir? Doğrudur, Səməd. Göllər 50. Səməd, 120 xalınız var. İlk raundda günün fürsəti sizin qarşınıza çıxıb. Hansı xalan gediş edəcəksiniz? Vabank gedirsiniz. Əla. Günün fürsətinin cavabını sizin üçün səsləndirirəm. 55 il öncə Gəncədə görkəmli tarif açısı Fikrət Verdiyev tərəfindən yaradılmış xalq çalğı alətləri ansambluna adını vermiş Göl. Göygöl nədir? Hər Azərbaycanlıya milli musiqi kimi əziz olan Göygöldən söhbət gedirdi. Bəli, doğrudur. Təbrik edirəm. Hesabınızı iki qata qədər qaldıra bildiniz. Çox sağ olun. Göllər 40. Nazlı çay, acı çay və digər çayların töküldüyü duzlu göl. Səməd? Xəzər dənizi nədir? Yox. İranın şərqi Azərbaycan ustanında yerləşən Urmiya görü nədir? Qoşa samitlər 50. RR, suvarmanın sinonimi. İrigasiya nədir? Qoşa samitlər 40. QQ, əvvəllər şəğal adlandırılan heyvan. Pünhan? Çaqqal nədir? Doğrudur. Qoşa samitlər 30. SS. Həm Yosif Stalin, həm də Çan qayışıda olan nadir hərbi rütbə. Səməd? Generalissimus nədir?
Bəli, odum. Qoşu samitlər 20. M, M. Səslərin bir oktava çərçivəsində ardıcıl sırası. Səməd. Qamma nədir? Bəli, doğrudum. Qoşu samitlər 10. L, L. İngilis dilli ölkələrdə milyard. Səməd. Bilyon nədir? Bəli, doğrudur. Kitabxanalar 50. Birinci Sultan Mahmud kitabxanasına ikinci adı vermiş tarixi tikili. Burada təkcə dini mətnlər saxlanılmır. Bu kitabxana Ayasofya kitabxanası da adlanır. Kitabxanalar 40. Bir müddət Pekin Universitetinin kitabxanasında işləmiş Çin Komünist Partiyasının yaradıcısı. Səməd. Mao Tse-dun kimdir? Doğrudur, Səməd. Kitabxanalar 30. Kitab toplamaq maniyasının elmi adı. Bir çox kitabxanalar belə yaranıb. Səməd. Bibliomaniya nədir? Biblos kitab və maniya sözündən yaranıb. Doğrudur. Göllər 30. Rusiyada Kultuk, Sarma və Angara küləklərinin əsdiyi böyük göl. Səməd. Baykal gölü nədir? Doğrudur, Səməd. Göllər 20. Avstraliyada istidə qurumayan daimi göllərin yerləşdiyi ada, lakin onlar sünidilər. Səməd. Tasmaniya nədir? Doğrudur. Riyaziyyat 50. Cəbirdə sübuta ehtiyacı olmayan fikir, məsələn, toplama kommutativdir. Səməd. Aksiom nədir? Bəli, odur. Riyaziyyat 40. LN kimi yazılan loqarifm. LN latın dilində logaritmus naturalis, yəni natural loqarifm deməkdir. Davam edək. Kitabxanalar 20. Hazırki kitabxana binası Papa 5-ci Sixt tərəfindən tikilən ölkə. Səməd. Vatikan nədir? Doğrudur. Hollywood 40. 1996-cı ildə Qatarın Böyük Qarəti filminin çəkildiyi qərbi janr. Səməd. Western nədir? West qərb deməkdir, doğrudur. Hollywood 30. Kevinin evi tək başına Harry və Marvindən qoruduğu film. Səməd. Evdə tək nədir? Doğrudur. Riyaziyyat 50. Sinusa tərs olub, təyin oblastı mənfi birdən müsbət 1-ə dək olan trigonometrik funksiya. Arksinus nədir? Davam edək. Kitabxanalar 10. Deyilənə görə, orbitdə 100-ə yaxın kitabdan ibarət kiçik kitabxanası olan beynəlxalq obyekt. Ünhan? Beynəlxalq kosmik stansiya nədir? Astronavtlar özləri ilə kitabları beynəlxalq kosmik stansiyaya gətirir. Doğrudur. Göllər 10. 8 milyon kub kilometr şirin su ehtiyatını və ola bilər ki, bir qədim əjdəhaya malik olan Şotlandiya gölü. Səbinə? Loch Ness nədir? Deyilənlərə görə Loch Ness-də əjdəha var, amma o bizə lazım deyil. Davam edək. Riyaziyyat 20. 3, 4 və 5 cm uzunluqlu düz xətlərdən qura biləcəyimiz üç bucaq. Səməd? Düz bucaqlı üç bucaq nədir? Düz bucaqlı, Misir və ya Arximet üç bucağı da adlandırmaq olar, doğrudur. Riyaziyyat 30. Hasili yarım sadə ədəd və ya biprim adlanan ədəd. Sadə ədədlər nədir? Belə, ilk raundu başa vurduq, xallara nəzər getiririk. Səbinə, mənfi 30 xalınız var. Künhan, ilk raundun sonunda 70 xalınız var. Səməd, siz isə ilk raundu 500 xalla bitirirsiniz. İkinci raundda görə nəticələr necə dəyişəcək?
İctimai Televiziyanın efirində Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə 61-i izləyirsiniz. İlk raundu biz geridə qoymuşuq. Bugün növbəti seçim oyunundayıq. Hal-hazırda ikinci raundu keçid alacaq, amma öncəliklə iştirakçıları daha yaxından tanıyaq. Pünhan, xoş gördük. Xoş gördük. Necə hiss edirsiniz? Çox da yaxşı deyil hal-hazırda. Həyəcanlısınız yoxsa? Oyunun başında var idi, hal-hazırda yoxdur. Hal-hazırda yoxdur. Düşünürsünüz ki, daha yaxşı nəticə ola bilər. Ümid edirəm. Pünhan, dillərə marağınız var, yoxsa Yapon dilini xüsusilə sevirsiniz? Yəni, ingilis dilini yaxşı dərəcədə bilirəm deyə bilərəm, amma Yapon dilində bir az bilirəm. Niyə məhz Yapon dilini öyrənmək qərarına gəldiniz? Ümumiyyətlə, Yaponiyaya çox böyük marağım var, həm də ən çox səyahət eləmək istədiyim ölkədir. Sadəcə sevirəm oranı ona görə. Mən özümə inanıram, Yaponca necə deyiləcək? Watashi wa jibun o shinji te iru. Əla. Pünhan, uğurlar arzu edirik sizə. Təşəkkür edirəm. Səbinə, xoş gördük. Sağ olun. Siz necəsiz? Pis. Siz həyəcanlısınız? Xeyr. Həyəcanlı deyilsiniz. Bəs nədədir problem sizcə? Düymədə. Düymədədir, tələsə bilmirsiniz, rəqiblər sizi qabaqlayır. Yaxşı, gəlin, bir az sizi tanıyaq. Qızılağaç Milli Qoruğunda olmuşsunuz? Bəli, olmuşam. Nə vaxt olmuşsunuz? Yaxınlarda olmuşam, amma hava soyuq idi deyə bir çox heyvanları görə bilməmişəm. Aha, ümumiyyətlə, belə turlarda daha çox bizi nə gözləyir? Yəni, nəyi düşünüb və ya nəyi planlayıb gedə bilərik? Yəni, əvvəlcədən fikirləşmək olar ki, yəni gedib bir çox şey görə biləcəm, amma hava biraz... Biraz da açın da bizə danışın, sizi danışdırmaq istəyirəm. Nəyi, məsələn, görmək lazımdır? Nə üçün qızıl ağaca üst tutmuşdunuz? Evdəkilər demişdi ki, yedək baxaq, çox evdə oturursunuz. Mən də getmişdim. Yəni, məcburiyyətdən getmişsiniz. Amma çox bəyənmişdim. Çox bəyənmişdiniz. Yəni, tövsiyə eləyirsiniz, hamı getsin. Yaxşı. Çox danışmaq istəmirsiniz. Oyun oynayaq. Yaxşı, birazdan oyuna başlayacaq, amma Səmədə keçid alaq. Xoş gördük, Səməd. Xoş gördük. Yaxşı oyun nümayiş etdirirsiniz. Ola bilər. Mən deyərdim, hamıdan soruşuram, sizdən də soruşuram. Həyəcan o qədər yoxdur, deyəsən. Yox. Yoxdur, rahatsız. Bəli. Səməd, Qobustan qoruğunda arxeoloji ekspedisiyaya qoşulmuşsunuz. Bəli. Arxeologiya ilə əlaqəniz var, ümumiyyətlə? İndi hal-hazırda mən magistr təhsil alıram, amma mənim bakalavr təhsilim tarix üzrə olub. Aha. Və bu səbəbdən də arxeologiya müəllimimin sayəsində həmin ekspedisiyada olmuşam. Bəlkə belə sirri biraz bizə də açasınız. Bu ekspedisiyalara qoşulmaq rahatdırmı, yoxsa nə gərəkdirir? Yaxşı müəlliminiz olmalıdır. Yəni, aha, yaxşı ora... müəlliminiz var, o sizi aparar. Dəvət edə bilsin. Və qoşulmaq üçün başqa... Arxeoloq olmaq lazımdır, yəni. Aha, aydın. Yaxşı, nə gördünüz, nə tapdınız? Biz orada kurqan qazırdıq və kurqan qazarkən isə orada bir daş gördük, üzərində təsvirlər var idi və həmin təsvirlərdə ovçu təsviri var idi, öküz və ilan təsvirləri var idi. Bununla rastlaşdıq, amma əsas orada prosesin özü daha maraqlıdır. Qazıntı prosesi və normalda belə mənə desələr bağı qaz qazmaram, amma orada daha maraqlı. Aha, bu son sualı ünvanlayacağım. Orada baş verən hadisələr, yəni daha doğrusu tapıntılar və s. bunu sonra hansısa bir məqalədə, məqaləyə köçürürsünüzmü, işıqlanırmı, hardan yəni yox, baxmaq, məlumat almaq mümkün? Mən yox, amma müəllimlərim, mən orada belə deyək, tələbə kimi qoşulmuşdum, amma müəllimlərim eləyirlər bunu və öyrənmək olar. Yəni, həmin elə biz tapdığımız o daşı da görmək üçün Qobustan qoruğuna gedə bilərsiniz. Aha, və tarixlə də maraqlanmaq lazımdır. Təşəkkür edirik, Səməd. Buyurun. Xoş oldu hər birinizi tanımaq. Artıq ikinci raunddayıq. Bilirsiniz ki, ikinci raundda cavabların da dəyəri iki qat artıb, yəni nəticələr dəyişə bilir. Gəlin, mövzuları tanıyaq. Musiqiçilər, qədim Roma mövzumuz var. İşıq mənbələri mövzusunda oynayacaq. Külək, quru mövzu və yeməli mövzu. Səbinə, buyurun seçim edin. Musiqiçilər 80. 1931-ci ilə qədər Milan Konservatoriyasında təhsil almış Şuşalı. Səməd. Bülbül kimdir? Və ya Murtuza Məmmədovdan söhbət gedir. Doğrudum. Davam edək. Qədim Roma 100. Meyvəsi Romalılar tərəfindən ilahə Minervanın iki rəngli gilə meyvəsi adlandırılan bitki. Bu iki rəng isə qara və yaşıldır. Səməd. Zeytun nədir? Odum.
Qədim Roma 80. Səməd, 680 xalınız var. İkinci raundda günün fürsəti sizin qarşınıza çıxıb. 80 xal. Yaxşı, 80 xalla günün fürsətinin cavabını səsləndirəm sizin üçün. Fulminata, yəni ildırım sürətli 12-ci legionun senturionunun özünü hərfi mənada tarixə yazdığı yarımada. Apenin nədir? Deyil. Lucy Yuli Maxim adlı senturion Abşerondakı daş üzərində yazılmışdı. Abşeron nədir olmalıydı? Davam edək. Qədim Roma 60. Qədim Romalıların Quadrigaya qoşduqları atların sayı. Səməd. 4 nədir? Quadra roman dillərində 4 deməkdir, doğrudur. Yeməli mövzu 100. 19-cu əsr rus alimi Elia Berezinin şahidliyinə görə Dərbənddə gil saxsı qabda 20 qəpiyə satılan yemək. Səməd. Piti nədir? Doğrudur. Saxsı qabda əlbəttə ki, piti satılırdı. Davam edək. Quru mövzu 100. Ötən il 76-cı dəfə keçirilmiş məşhur kinofestival. Ən yaxşı qadın roluna görə mükafatı Quru Otlar barədə filminə görə türkəli aktrisa Mervi Dizdar alıb. Səbinə? Kan kinofestivalı nədir? Doğrudur, Səbinə. Yeməli mövzu 80. Ət və tərəvəzlər qaynadılarkən alınan maye. Bunu unutmayın ki, o həm şorba kimi içilə, həm sousun hazırlanmasında istifadə oluna bilər. Bulyon nədir? Davam edək. Musiqiçilər 100. Tam adına həmçinin Husaməddin Təvətoğlu sözləri də daxil olan müğənni. Tam adı Husaməddin Təvətoğlu olan Tarkandan söhbət gedirdi. Davam edək. Musiqiçilər 60. Rolun ifasına görə Rami Malekin 2019-cu ildə Oscar mükafatı aldığı musiqiçi. Səməd. Freddie Mercury kimdir? Rami Malek Bohemian Rhapsody filminə görə mükafat almışdı. Doğrudur. Davam edək. Yeməli mövzu 60. Bir dəfə kebab iyini pul cingildisi ilə ödəmiş xalq qəhrəmanı. Səbinə. Molla Nəsrəddin kimdir? Doğrudur. Yeməli mövzu 40. Ciyəri eskimosların ənənəvi qidası olan dişli heyvan. Səməd. Morj nədir? Bəli, odur. Quru mövzu 80. Azərbaycanca ingiliscə lüğətdə in vain, to no purpose kimi izah edilən ifadə. To speak in vain, quru-quru danışmaq kimi izah olunur. Davam edək. Külək 80. Küləyin nəğməsini dinlə romanını 1979-cu ildə, Norveç meşəsini isə ondan 8 il sonra yazmış yazıcı. Səbinə. Haruki Murakami kimdir? Doğrudur. Musiqiçilər 40. Beatles qrupunun ləqəbi ilə məşhurluq qazanan yeganə üzvü. Səməd. Ringo Starr kimdir? Doğrudur. Küləy 60. Adını ərəbcə mövsüm sözündən götürən külək. Musson nədir? Davam edək. Külək 100. Səməd. Elə 100. 100 xalını gediş edirsiniz. 900 xalınız var. 1000 olsa pis olmaz. 800-dəki. Düşünürsünüz ki, 100 xal kifayətdir hal-hazırda. Yaxşı, günün fürsətinin cavabını səsləndirirəm yenidən sizin üçün. Sahil küləyinin 4 hərfli sinonimi. Gecələr qurudan dənizə əsir. Briz nədir? Doğrudur, sahil küləyi həm də briz adlanır. Qədim Roma 40. Qədim Romalıların plumbat adlı cidalarını ağırlaşdırdıqları metal. Plumbum latınca qurğuşundur. Davam edək. Qədim Roma 20. Roma tanrısı Sol Invictus'un təcəssümü hesab olunan səma cismi. Sol Invictus yenilməz günəş deməkdir. Davam edək. İşıq mənbələri 100.
1583-cü ildə Beştəpə yaxınlığında Osmanlı və Səfəvilər arasındakı ilk toqquşması gecəyə dək davam etmiş döyüş. Səməd. Məşəl savaşı nədir? Gecə düşəndə Məşəl döyüşü davam etmişdi, doğrudum. İşıq mənbələri səysən. Vaxtaşırı Saturnun qütb sahələrini işıqlandıran təbiət hadisəsi. Saturnda da qütb parıltısı olur. Davam edək. İşıq mənbələri 60. Sinonimlər lüğətində keçmişdə çıraq yerinə yandırılan yumşaq maye kimi izah edilən işıq mənbəyi. Səməd. Lampa nədir? Yox. Kerosin nədir? Deyil. Şam nədir? Seçim edin. Musiqiçilər 20. Nikolo Paganini kimi 27 oktyabrda doğulmuş skripkaçı xanım. Vanessa May kimdir? Qurum övzü 60. Tərkibində demək olar ki, şəkər olmayan şərab. Litrində 4 qramdan az. Quru şərab nədir? Davam edək. Küləy 40. Ölkəmizdə Xəzri adı altında növü buraxılan avtomat. Səməd. Tapansa nədir? Yox. Kalaşnikov avtomatı nədir? Davam edək. İkinci raundu da burada yekunlaşdırırıq. Xalara nəzər yetirək. Pünhan, 70 xalınızı var. Səbinə, 150 xalla finaldasınız. Səməd, sizin isə 1000 xalınız var. Beləliklə, final raundunda oynayacağımız mövzunu açıqlayacağım hal-hazırda və daha sonra qısa fasilə olacaq. Fasilə ərzində isə hansı xallarla gediş edəcəksiniz, bunu müəyyənləşdirəcəksiniz. Beləliklə, finalda oynayırıq ən yaxşı mövzunu. Final raundunda görüşəcəyik. Növbəti seçim oyununun final raundunda yenidən hər birinizi xoş gördük. Vaxtınız oldu ki, siz hansı xallarla risk edəcəksiniz, hansı xalları seçəcəksiniz, bunu müəyyənləşdirəsiniz. Mən isə mövzunu elan etmişdim. Finalda ən yaxşı mövzunu oynayacaqdıq. Beləliklə, əgər doğru versiyanı tapsanız, bu xallar hesabınıza əlavə edilir. Yanlış olduğu təqdirdə isə hesabdan silinir. Qaydalar aydındır artıq. Gəlin keçək final raundun cavabına. 2023-cü ildə Portuqal dilinin Braziliya lüğətinə ən yaxşı sözünün sinonimi kimi salınan ad. 30 saniyəniz var. Vaxt bitdi, qalibi müəyyənləşdirmək üçün gəlin versiyalarla tanış olaq. Pünhan, sizin versiyanı görək. Brona, yanlışdı. Hansı xalla gediş etmişsiniz? 30 xalla gediş etmişsiniz. 40 xalla oyunu tamamlayırsınız, Pünhan. Səbinə, sizin versiyanız yoxdur. Hansı xalla gediş etmişdiniz? Bir xalla gediş etmişdiniz, 149 xalla oyunu tamamlayırsınız. Səməd, sizin versiyanı görək. Dahidmançı Pelenin adı tək Braziliyada yox, bütün dünyada ən yaxşının sinonimi sayıla bilər. Doğrudur, Pelədən söhbət gedirdi. Hansı xalla gediş etmişsiniz? 46 xalla gediş etmişsiniz. Bu o deməkdir ki, 1046 xalla Səməd bugünkü oyunun qalibisisiniz. Təbrik edirik sizi, buyurun mərkəzə.
Səməd, bir daha təbriklər. Təşəkkür edirəm, çox sağ olun. Artıq 3-də 1-dəsiz. Bəli, çox sağ olun. Necə gözləyirsiniz? Gözləntiniz nədir? 3-də 1 final olduğu üçün daha çətin oyun gözləyirəm. Aha, rəqiblərinizi düşünürsünüz ki, daha güclü olacaq. Bəli, elə fikirləşirəm. Qalib olsanız bura hara xərcləyəcəksiniz? Səyahət. Səyahət düşünürsünüz. Bəli. Uğurlar arzu edirik sizə. Bəli. Biz isə vurğulamaq istəyirik ki, məhz böyük finalda bizim iştirakçılarımız 5000 manat uğrunda mübarizə aparacaqlar və məhz bir tələbə bu 5000 manat pul mükafatını qazanacaq. Bugünkü seçim oyununun sonuna gəldik, çatdıq. Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin dəstəyi ilə bizi izləyirdiniz. Gələn həftə yenidən növbəti seçim oyununda görüşəcəyik. Hələlik.